Ha. Vuracak golu Qarabağ, vuracak golu Qarabağ. Vuracak golu Qarabağ, vuracak golu Qarabağ. Ha. İtalya zaşitniklerin aldadar. Rəşad Sadıqov vurar moşnu udar. Fiorentini yanı Bakıda udar. Özdə bir nol Qarabağ, özdə bir nol Qarabağ. Qurbanın taktikası yaxşı gedir. Hələ bilmirik məğlubiyyət nədir. Avroliqada bizi təmsil edir. Sağ ol, sağ ol, Qarabağ, sağ ol, sağ ol, Qarabağ. Kamran Göyçaylı, Zarina və Qaqaş. Barsalan Moskvadan sizə bir baş. Avropa futboluna yavaş yavaş. Açacaq yol Qarabağ. Ay, açacaq yol Qarabağ. Vuracaq qolu Qarabağ. Vuracaq qolu Qarabağ. Sağ ol, sağ ol, Qarabağ. İnşallah Allah qoysa uğurlar. Sağ ol, sağ ol, Qarabağ. Sağ ol.